Planetimizin ən dərin nöqtəsi Sakit Okeanın qərbində yerləşən Marian çökəkliyidir. Dərinliyi 10.999 metr. Təxminən 11 kilometrə bərabərdir. Yəqin ki, məktəb vaxtlarımızı xatırlayırsınız. Bizə öyrədirdilər, Everest dünyanın ən uca zirvəsidir. Marian çökəkliyi isə ən dərin nöqtəsi. Sirlərlə dolu Marian çökəkliyinin ən dib nöqtəsində kimlər və ya nələr yaşayır? Hələ ötən əsrin ortalarından başlayaraq Marian çökəkliyinin sirrini açmaq, onu daha dərindən öyrənmək və tədqiq etmək üçün cəhdlərə başlandı. Marian çökəkliyi relyef etibarilə V şəkilli yarığı xatırladır. Çökəkliyin eni 1500 kilometrə bərabərdir. Uzun illər belə bir təsəvvür var idi ki, bu çökəklikdə həyat əlaməti yoxdur. Lakin texnologiya və elm sahəsi inkişaf etdikcə, okeanın ən dərin nöqtəsi tədqiq edilməyə başladı. Marian çökəkliyinə ilk elmi ekspedisiya Sovet İttifaqı tərəfindən həyata keçirildi. 1958-ci ildə Vityaz gəmisi Marian çökəkliyi haqqında bütün təsəvvürləri dəyişdi. Okeanın 7000 metr dərinliyinə dalan Sovet alimləri burada həyat əlaməti aşkarladı. Sən demə orada bakteriyalar, molyusklar və onurğasız canlılardan savayı elmə məlum olmayan əcaib nəhəng məxluqlar da yaşayırmış. 1960-cı ildə Marian çökəkliyinin dərinliklərində nələrin baş verdiyini bilmək məqsədi ilə NASA tərəfindən hazırlanan Triest adlı batiskaf bu sirli yerin 10.915 metr dərinliyinə indi. Ekspedisiyaya İsveçrəli Jack Picard rəhbərlik edirdi. 20 dəqiqə ərzində çökəkliyin dibində olan alimlər sensasiya sayılacaq kəşfə imza atdı. Marian çökəkliyinin ən dərin nöqtəsində həyat var. Bu kəşf elm dünyasında bomba effekti yaratdı. Axı bu dərinlikdə yüksək təzyiq var idi. Təxminən 1 sm kvadrata 3000 ton təzyiq. Bu təzyiqdə hətta dəmir belə əriyir. Bəs burada canlılar necə yaşayır? Lakin bu hələ məsələnin ən yumşaq tərəfidir. İllər sonra üzə çıxan yeni materiallar qan dondurucudur. Jack Picard ekspedisiyasının bir neçə ildən sonra gizli qalan yeni materiallarında bir video görüntü diqqət çəkdi. Səyahətin yarısında batiskaf böyük diska bənzər işıq saçan kürə ilə qarşılaşdı. Batiskafı bir neçə dəqiqə izləyən naməlum obyekt daha sonra gözdən itdi. Bu naməlum obyektin kim və ya nə olması haqda hələ də dəqiq məlumat yoxdur. Və üstündən illər keçsə də Marian çökəkliyinin ən böyük sirri olaraq qalır. 1985-ci ildə Marian çökəkliyinə növbəti ekspedisiya yola düşdü. Həmin vaxt ərazidə lövbər salan Glomar Challenger adlı elmi tədqiqat gəmisinin əməkdaşları dərinlikdən gələn qəribə səslərdən heyrətə düşdülər. Sanki kimsə mişarla dəmir kəsirdi. Kamera isə batiskaf ətrafında qeyri-adi kölgələr qeydə aldı. Bunu görüb batiskafı suyun üzərinə qaldırdılar. Batiskafı yoxlayan zaman məlum oldu ki, ona quraşdırılan 4 kameradan 3-ü dağıdılıb. Batiskafı qaldıran tros burazlar isə yarıya kimi kəsilib. 10.950 metr dərinlikdə bunu kim edə bilərdi? Bu müəmmə da bir müddət açılmamış sirr olaraq qaldı. Hadisəni örtbasır etməyə çalışan ekspedisiya rəsmiləri batiskafın zədələnməsinə səbəb olaraq okean dibində dağ massivi ilə toqquşmasını göstərdilər. Lakin hamıya məlum idi ki, ekspedisiyaya keçirilən ərazi düzənlikdir. Bundan başqa dağ massivi ilə toqquşma ehtimal ki, radarlara da düşməli idi. Lakin radarlarda heç bir dağ əlaməti yox idi. Ekspedisiya əməkdaşları dərinlikdə vahiməli səslərin onları qorxuya saldığında bəyan etdilər. Bir müddət sonra ekspedisiyanı sistematik şəkildə təhlil edən bioloqlar inanılmaz bir versiya irəli sürdülər. Troslar və platformanı yalnız nəhəng relikt canlı Megalodon zədələyə bilər. Megalodon müasir akulaların ulu əcdadı hesab edilir. Onun orta çəkisi 50 ton, uzunluğu isə 22 metrə bərabərdir. Megalodonların yarım milyon il əvvəl nəsli kəsildiyi bilinir. Sən demə megalodonların nəsli kəsilməyibmiş. Bu nəhəng canlı Marian çökəkliyinin ən dərin yerlərində özünə yurt yeri seçib. Bu iddianın əsassız olmadığı bir neçə ildən sonra təsdiqini tapdı. Bu ərazidə axtarış aparan alimlər nəhəng canlıya məxsus diş tapdılar. Laborator analizlər dişin milyon il əvvəl məhv olmuş megalodona məxsus olduğunu təsdiqlədi. Sonrakı illərdə də Marian çökəkliyinin sirrini öyrənmək üçün müxtəlif cəhdlərə baş vuruldu. Lakin həmişə batiskaflar müxtəlif problemlərlə üzləşir, əksər hallarda onların daha da dərinliklərə enməsinə hansısa naməlum güclər tərəfindən maneələr törədilirdi. Bununla belə Marian çökəkliyində aşkar edilən tapıntıların video görüntüləri tədqiqatçıları heyrətə salmaqdaydı. Məsələn, Marian çökəkliyinin dərinliyinə kimi enən Nereus avtomatik zondu orada tədqiqatçıları dəhşətə salan canlıları qeydə almışdı. Video kamerada əksini tapan ağzı olmayan metr yarım uzunluğunda olan qurtlar, Yapon cizgi filmlərinin personajlarını xatırlayan tentakli və 8 ayaqlı ilbislər və həmçinin nəhəng dəniz ulduzlarının hərəkətləri insanı vahiməyə salır.
2012-ci ilin yayında pilotsuz Titan adlı dərinlik aparatı Rick Messenger adlı elmi tədqiqat gəmisindən Marian çökəkliyini tədqiq etmək üçün dənizin dərinliyinə buraxıldı. Məqsəd 10.000 metr dərinlikdə video foto çəkilişlər aparmaq idi. 10.000 metr dərinlikdə batiskafın kameraları onlarla işıq saçan obyekt qeydə aldı. Batiskafın ətrafında təxminən 1 kilometr ərazidə 50-dən artıq kürə formasında uçan naməlum obyektləri xatırladan əşyalar dolaşmaqda idi. Bundan bir neçə dəqiqə sonra Titanla əlaqə kəsildi və o, müəmmalı şəkildə yoxa çıxdı. Belə ehtimal edilir ki, dənizin dərinliklərində naməlum ağıllı varlıqlar yaşayır. Bu varlıqlar kimlərdir və onlar nə üçün dənizin dərinliklərində yaşayırlar? Hələlik bu suala cavab tapmaq mümkün olmuyor. Digər tərəfdən də canlıların dənizdə əmələ gəldiklərini nəzərə alsaq, onda bizdən daha qədim olan ağıllı varlıqların, qədim sivilizasiyaların yaşamaq üçün dənizin dərinliklərini seçdikləri qənaətinə gəlmək olar. Bütün bunlara baxmayaraq, Marian çökəkliyinin sirrini öyrənmək üçün tədqiqatlar davam edir. Lakin Marian çökəkliyinin sirrinin nə vaxt açılacağını söyləmək olduqca çətindir. Ola bilər ki, Marian çökəkliyinin tədqiqi zamanı müasir sivilizasiyamızı heyrətləndirən və əsl sensasiya səbəb olacaq yeni varlıqlar aşkar edilsin. Hələlik isə Marian çökəkliyi öz sirrlərini gizlətməkdə davam edir.